Dağlıq Qarabağ münaqişəsi və Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycan torpaqlarının 20%-nin işğalının tanınması məqsədi ilə Ağ Ev rəsmisi rəsmi internet səhifəsində yerləşdirilmiş petisiya üçün səs vermək uğurla davam edir. Bugünə olan məlumata görə petisiya üçün lazım olan 100 min səsdən artıq 92.993-ü toplanıb. Qeyd edək ki, yanvarın 23-də Ağ Evin rəsmi səhifəsində yer alan Biz Xalqıq bölməsində Prezident Barack Obama administrasiyasının diqqətini Dağlıq Qarabağ münaqişəsi və bu münaqişənin nəticəsində erməni silahlı qüvvələri tərəfindən Azərbaycan torpaqlarının 20%-nin işğalı məsələsinə yönəltmək məqsədi ilə petisiya yerləşdirilib. Petisiyanın əsas məqsədi Dağlıq Qarabağ probleminin həlli, Azərbaycan ərazilərinin 20%-nin erməni silahlı qüvvələri tərəfindən işğal edilməsinə diqqətin artırılması və Birləşmiş Ştatlar prezidentinin bununla bağlı bəyanat verməsi üçün imza toplanmasıdır. Petisiyanın Ağ Ev tərəfindən müzakirəyə çıxarılması üçün 2013-cü il fevralın 23-ünədək 100 min imza toplamaq gərəkdir.